Salam, hər vaxtınız xeyir olsun. Mən elə gəlir ki, gel lakın bu qədər sadə olduğunu, rahat olduğunu heç bir yerdə nə görməmisiniz, nə eşitməmisiniz. Kutikula frezerin dəmir başlığı vasitəsilə qaldırırıq. Daha sonra kəsici vasitəsilə kutikullarımızdan təmizlənirik. Pilkanın yumuşaq tərəfi ilə üstün biraz hamarlaşdırıb vaflayırıq. Daha sonra primerimizi çəkib havada 60 saniyə qurumağını gözləyirik. Daha sonra bazamızı gözəl və rahat bir şəkildə hamar, eyni zamanda hər tərəfə dəyəcək vasitədə çəkirik. Nazik qat çəkməyimiz bəs eləyir və UV lampada 60 saniyə quruduruq. Daha sonra gelimizi kutikuldan biraz aralı yumru bir düymə boyda qoyuruq. Kistin vasitəsilə biraz arxa etib, daha sonra üzü aşağı çəkirik. Yavaş-yavaş çəkirik, aralarında heç bir boşluq qalmasın, hər tərəfinə rahat gəlsin. Çox qalın qoymağa ehtiyac yoxdur və kənarlara çox yaymağa ehtiyac yoxdur. Hər tərəfinə rahat oturduğunu əmin olduqdan sonra əlimizi tərs çeviririk, apex nöqtəsini yaradırıq. 120 saniyə UV lampada qurutduqdan sonra üstünü spirtlə silirik, yapışqan təbəqəsini götürdükdən sonra pilkalayıb vaflayırıq, hamar istədiyimiz formanı alırıq. Daha sonra bir daha tozda təmizlənirik və yüngül nail art edirik. İstəyən olsa lakdan da istifadə edə bilər. Biz lak çəkmədik. Gelin üstündən birbaşa nail artımızı elədik. Sadə formada belə dırnaqları gəlin bəzəklərində, gözəl ziyafət günlərində istifadə etmək çox zərif və şıq görsənir. Topqatımızı çəkdikdən sonra topqatı da 60-70 saniyə qurutmağımız kifayət edir. Kutikul yağlarımızdan istifadə edirik və gözəl nəticəmiz budur, hazır. Çox sadə və eyni zamanda rahat bir dizaynı, eyni zamanda zərif, incə görünüş. Və sizə necə alındı? Fikirlərinizi şərh bölməsində mütləq gözləyirəm.